Heydər Əliyev adına idman konsert kompleksində aparılan əsaslı təmir işlərinin gedişi ilə tanış olmaq üçün Prezident İlham Əliyev və 1-ci Avropa Oyunlarının Təşkilat Komitəsinin sədri Mehriban Əliyeva bura gəldilər. Gənclər və İdman Naziri Azad Rəhimov Prezident İlham Əliyevə burada görülən işləri barədə məlumat verdi. Qeyd edək ki, 1977-ci ildə inşasına başlanılan və 1990-cı ildə istifadəyə verilən idman konsert kompleksinin binasında indiyə kimi əsaslı təmir işləri aparılmamışdı. Kompleks əsas və müxtəlif idman növləri üzrə məşqlər üçün ayrı-ayrı məşq korpuslarından ibarətdir. Kompleksdə əsaslı təmir işlərinin layihəsinin hazırlanması və işlərin icrasına xarici şirkətlərlə yanaşı yerli şirkətlər və mütəxəssislər də cəlb olunub. Layihə əsasən binanın daxili kommunikasiya sistemlərinin yenidən qurulmasına, havalandırma və soyutma sistemlərinin təmirinə, yumşaq dam örtüyünün izolyasiyasının, həmçinin yer döşəməsinin daha keyfiyyətli örtü ilə dəyişdirilməsinə, qapı, pəncərə və vitrajların yenilənməsinə, zalların döşəməsinin idman təyinatlı xüsusi örtü ilə dəyişdirilməsinə başlanılıb. Kompleksdə müasir yarış zalları, suvenir satışı mağazası, mətbuat işçiləri üçün xüsusi sahələr, yüksək səviyyəli qonaqlar üçün VIP otaqlar, yarışların gedişini izləmək üçün canlı teleyayımın təşkili mərkəzi, kafe-barlar və digər lazım otaqlar yaradılacaq. Məşq zalı ən müasir səviyyədə qurulur. Burada saunalar, masaj, püşqatma, doping yoxlama, tibb, hakimlər üçün istirahət, beynəlxalq federasiyaların işçi otaqları, kafe, yarış mərkəzi, 40 nəfərlik iclas zalı, 250 yerlik yeməkxana, mətbəx və digər köməkçi otaqlar olacaq. Ümumi sahəsi 55 min kvadrat metrə yaxın olan binada tamaşaçı yeri təmirdən əvvəl 7587 idisə, təmirdən sonra bu rəqəm 7682 olub. Burada eyni zamanda 142 VIP oturacaq quraşdırılacaq. Əsaslı təmir işləri zamanı kompleksin beynəlxalq səviyyəli yarışların təşkilinə, o cümlədən 1-ci Avropa oyunları zamanı tələblərə cavab verməsi və funksionallığının daha da artırılması üçün bir sıra tədbirlər görülüb. Heydər Əliyev adına idman konsert kompleksinin əsaslı təmir işlərinin icrası Avropa Olimpiya Komitəsi, Bakı Avropa Oyunları Əməliyyat Komitəsi və aidiyyəti beynəlxalq federasiyaların tələbləri nəzərə alınmaqla tikinti norma və qaydalarının tələblərinə uyğun olaraq yüksək səviyyədə aparılır. Kompleksdə 200 yerlik mətbuat mərkəzi, jurnalistlər üçün kafe, 40 nəfərlik konfrans otağı, 350 könüllü üçün zal və onlar üçün kafe də fəaliyyət göstərəcək. Bunlarla yanaşı kompleks təhlükəsizliyin təmin olunması üçün təhlükəsizlik müşahidə kameraları, zalların işıqlandırılması üçün 222 ədəd ən müasir proyektor, geniş zolaqlı internet sistemləri, müasir akustika və səs gücləndirici sistemlər, avadanlıqların davamlı işləməsini təmin edən transformator, UPS və generator elektrik sistemləri ilə təchiz edilib. Beləliklə, burada yaradılan şərait bir daha təsdiqləyir ki, ilk Avropa oyunlarının ən yüksək səviyyədə keçirilməsi üçün Azərbaycanda hər tərəfli imkanlar var. Əsaslı təmir işləri zamanı binanın fasadı da tamamilə yenilənir. Fasad taç şəklində olmaqla, xüsusi örtüklə üzlənmiş konstruksiyadan ibarətdir. Buranın işıqlandırılması üçün müxtəlif rənglərdə xüsusi işıqlandırma lampaları və projektorların quraşdırılması nəzərdə tutulur. Prezident İlham Əliyev və 1-ci Avropa oyunlarının Təşkilat Komitəsinin sədri Mehriban Əliyeva ətrafda aparılan abadlıq quruculuq işləri ilə də tanış oldular. Tapşırıq və tövsiyələrini verdilər.